Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Ermənistanın öz öhdəliklərini yerinə yetirməməsi haqda rəy yaratmaqla Azərbaycan yeni müharibəyə legitimlik qazandırmağa çalışır. Türkistan az xəbər verir ki, belə bir iddianı Ermənistan başnaziri Nikol Paşinyan bugünkü onlayn mətbuat konfransında səsləndirib. Başnazir Delimitasiya və Demarkasiya Komissiyasının iclasının keçirilməsi ilə bağlı ilkin razılığın əldə edildiyi iki halı qeyd edib. Hər iki dəfə Bakıya imtina etdi ya da təxirə salınmasını tələb edib. Eyni hal nəqliyyat kommunikasiyası ilə bağlıdır. Azərbaycan elə bir görüntü yaradı ki, Ermənistan üçtərəfli bəyanatı pozur və nəqliyyat kommunikasiyalarının açılmasına qarşı gedir. Paşinyan iddia edib ki, əslində reallıq başqadır. Bakı 30 ildir Ermənistanın blokada siyasətini aparıb və bunun hazırda effektli hesab edir. Ona görə də kommunikasiyaların açılmasını ləngidir. Ancaq Paşinyan məhz bu müsahibəsində belə Azərbaycan Ermənistana da Qarabağa qarşı müharibəyə hazırlaşır kimi həyəsizcasına yenə də Qarabağdakı Rus sülh məramlılarının nəzarəti altında olan ərazilərdən ayrıca qurum kimi danışmağa səy göstərir. Onun Lavrovun əleyhinə çıxması isə onu göstərir ki, Paşinyan yeni oyunu yeni Avropanın bəzi dövlətlərinin sifarişi ilə oynamaq istəyir.